Qərb bölgəsinin 9 şəhər və rayonundan 80 nəfər orta ixtisaslı tibb işçisi təkmilləşdirmə kursuna cəlb olunub. Dinləyicilərə pediatriya, cərrahiyyə və terapiya dərsləri ilə yanaşı ilk dəfə olaraq informatika da tədris edilir. Təkmilləşdirmə kursu Gəncə Tibb Kollecində təşkil edilib. Mama və orta ixtisas tibb bacısı ixtisası üzrə tibb işçiləri 4 qrupda müasir müayinə metodları, müalicə və profilaktika, yeni dərmanlar barədə məlumatlandırılırlar. Şəmkir rayon mərkəzi xəstəxanasının birinci cərrahiyyə şöbəsindən gəlmişəm. Tibbdə olan yenilikləri bizə öyrədirlər. Çox yaxşı, savadlı müəllimlərimiz, həkimlərimiz var. Biz də bunların gələcəkdə bu imtihanı verib öz işimizdə bunu doğrulacaq. Ümumiyyət çeşitləməmişəm. İşə müraciət etdiyimdə mənə dedilər ki, sertifikasiya imtihanından keçib sertifikatı almalıyam. Ona görə də bura müraciət etdim. Dərslər çox yüksək səviyyədə keçir. Əminəm ki, bu ayı bitirdikdən sonra imtihanım olacaq. İmtihandan uğurla keçib, sertifikatımı alıb, işə qəbul olaram. 24 günlük kurs bitdikdən sonra əczaçılıq və felçer ixtisası üzrə tibb işçiləri məlumatlandırılacaq. Kollecin səyyar briqadası bölgələrdə də kurslar keçir. Hal-hazırda Qazaxda səyyar kursumuz var, 20 nəfərlik bir qruppamız var. Bizim həkimlər ezamiyə olunur ora, orada tədris edirlər. Yəni, eyni burada keçirilən proqram üzrə orada da müdavimlərə dərs keçilir. Bu ildən gələn tibb bacılarına informatika dərsi də keçirilir ki, kompüterdən istifadə edib, yəni yenilikləri oradan da özləri öyrənə bilsinlər. Kursu bitirən tibb işçiləri Bakıda Səhiyyə Nazirliyinin sertifikasiya komissiyasında imtihan verir və imtihandan keçənlər yenidən öz çalışdığı tibb müəssisələrində işləyə bilir. İmtihan verə bilməyənlərə də şans verilir və onlar yenidən kurslara cəlb edilir. Leyla Şirinova, Elnur Vahidoğlu, Ceyhun Elbrusoğlu, Gəncə.